hardadır? Balam hanı? Hər dəfədə gələndən onunla xəbər gəlmir, xəbər gəlir bəndən. Yerəmi baxdı oğlum, göyəmi çıxdı oğlum. Bəlkə mən yanılmışam, əzəldən yoxdur oğlum. El bilir ki, uşaqlıqdan bu naxələf olmayıb. Ürəyimə damıb ki, oğlum tələf olmayıb. Səbəb nədir? Yazmır anaya bircə kağız. Oğul oğul deməkdən qabar oldu bir ağız. Qəlbindəki ilk yara təzəsi idi, ilki idi. Onu bu hava salam mübarıydı, ilki idi. Qalxırdı yatağından dan yeri söküləndə, hər qapı açılanda, hər qapı döyüləndə oğul oğul deyirdi. Oğul oğul deyirdi. Demək thank you.
arka cəbhədə əsir, şücayət və əzmkarlıq nümunələri göstərmişdir. Müharibə başlamasından keçən qısa müddət ərzində Azərbaycan Respublikası ərazisində 87 qırıcı batalyon, 1124 özünü müdafiə dəstəsi təşkil edilmişdir. 1941-45-ci illərdə Respublikanın 600 mindən çox oğlan və qızları cəbhəyə getmişdir. Müharibənin ilk günlərində Azərbaycanda 4 mindən çox oğlan və qız faşizmə qarşı vuruşmaq üçün könüllü sürətdə cəbhəyə getməkdən ötürü hərbi komissarlığa müraciət etmişdir. Avqust ayına qədər təxminən 123 min nəfər xalq qoşunu dəstələrində yazıldı. 1941-ci ilin sonunda xalq qoşunu dəstələri 187 min nəfər döyüşçü var idi. Onlardan 30 min nəfərdən çoxu qadınlar idi. 1941-1945-ci illərdə Azərbaycanda Sovet ordusu sıralarında 60 mindən çox insan səfərbər edildi, cəbhəyə göndərildi. Onlar da sabiq SSR-in məkanında yaşayan digər xalqların nümayəndələri ilə cin-cinə faşizmə qarşı savaşlara iştirak edildi. Bugünkü tədbirdə iştirak edən qonaqları sizlərə təqdim etmək istəyirik. Xətai rayon İcra Hakimiyyətinin şöbə müdirinin müavini Məhməd İbrahim. Xətai rayon Böyük Vətən, Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının sədri Adil Əzrən Məlum. Xətai rayon Böyük Vətən, Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının Hərbi Vətənpərvərlik Şöbəsinin reisi Polkovnik Adil Hakverdiyev. Hərbi Vətənpərvərlik Şöbəsinin baş mütəxəssisi Nəbi Hakiyev. Xətai rayon İdman və Gənclər İdarəsinin aparıcı mütəxəssisi Məhəmməd Rızayev. Böyük Vətən müharibəsi arxa cəbhə veteranı İskəndər Alıyev. Xətai rayon Ağsaqqallar Şurasının sədri müavini Nizami Hüseynov. Çıxış üçün onlara söz verir. Azərbaycanlı, o düzgün deyil. Tək Azərbaycanlı
Ermənistandan, Gürcüstandan, Qazaxıstandan, Tacikistandan, Qırğızistandan və s. Rusiyadan gedən Azərbaycanlılar hamı. Bəs onlar niyə yazılır, onlar niyə eləmir? Mən orada xahiş elədim ki, alimlərdən bunu düzəldir, eləyir. 1 milyondan çox Azərbaycanlı iştirak edir müharibədə. Ermənistanın 1 milyon 800 min əhalisi vardı, o da yazılı 600 min bizdən döyüş edir. Azərbaycanda 3 milyona yaxın bir döyüş var, bizdən də. Bu düzgün deyil, buradan da düzgün deyil. Və bizim qəhrəmanları göstərdi. 124 qəhrəmanımız. O da düzgün deyil. Çünki bütün ölkələrdən, Sovet ölkəsindən, gedən Azərbaycanlıların qəhrəmanları o ölkələ özlərinə yazılır. Tək Azərbaycandan gedən bir şey yazılır qəhrəmanlar. Və sonrası Azərbaycanlılar nə yazılmayıb? Bunların hamısını mən 5 il dərs vermişəm təlim mərkəzində, akademiyada döyüşə hazırlamaq üçün. Orada mən deyirik, güzəl işləyirik. Amma təzədən buna baxılmalıdır və o düzəlməlidir. Bizim Azərbaycandan gedən qəhrəmanlarımız ücəlikə göstərilir. Bizə qarşı başqa münasibət vardır. Niyə? Çünki kəndlərdən, rayonlardan gedən Azərbaycanlıların çoxu rus dilindir. Komandirləri də qoymuşlar ruslar, komandaları başa düşmürdülər. Və onları ayrıca qəbul edirdilər. Bakirov bunu başa düşüb, özü fronta gedir və Stalinlə danışırkən nasional diviziya, yəni milli diviziyalar yaransı və milli diviziyanın tərkibində bizim Azərbaycanlıların komandirləri, komandir qoysunlar Azərbaycanlılardan ki, onlar komandaları düz verib, düz idarə etsinlər ordunu. Döyüşdə ordunu idarə etmək çətin, ən çətin misiyadır. Mən də 9 il döyüşdə olmuşum. Mən bilirəm döyüşlərini. Bizim veteranlarımız olsun. Veteranların qarşısında baş əyirəcəm. Mən bilirəm döyüş nə deməkdir. Çünki özüm 9 il onu bilirəm. Sürünə sürünə. Yaşıya yaşıya. Yarı yaxıb, yarı soruq, yapmamak, yememek, içmemek. Şahsıma dağılır, bunların hamısını bilir. Azərbaycan xalqı tək ordu göndərmir döyüşə. Azərbaycan xalqı 171 silah, sursat hazırlayırdı. Arxa cəbədə. Və arxa cəbədə Katyusha deyilirdi. B21 qrad deyilirdi. Zarpı, silah. Onları hazırlayıb göndərdi. Minomyotlar hazırlayırdı, minomyotlar hazırlayırdı, granatomyotlar hazırlayırdı, avtomat hazırlayırdı. Pöpoşalar. Onların susatları hazırlayıb göndərirdi fronta. Tək o deyil. Ondan əlavə bizim analarımız, bacılarımız əllərindən gələn əlcək düzəldirlər, çorap düzəldirlər, bayka düzəldirlər, isti. Halkan müqadir göndərilmişlər görüşə və ondan əlaqən yəni gecə gündüz neft sursatı hazırlayıb frontu təmin edirdilər onları. Baxmayaraq ki, çox çətin vəziyyətdə dənizlə quru yolundan çətindir, dənizlə aparırlar, sistemlərlə salınır. Bilirsiniz, onlar da hava hücumuna müdafiə, Bakının hava hücumuna müdafiə məsələsi qoyulmuşdur birinci. Çünki bizim qruplarımız bombalanmasın, bizim şəhəri yandırmasın. Bunların hamısı arxa fronta. Kiçik uşaqlardan tutmuş, analarımızdan, bacılarımızdan tutmuş, qocalardan, darlardan tutmuş hamısı arxa cəbədə işləyirdilər və frontu təmin edilmiş. Frontun təmini, təmin olunması birinci məsələ idi. Bilirsiniz ki, orduda 5 təminat maddəsi var. Bu təminat maddələrinin biri olmasa, ordu döyüş yapara bilməz. Ordunu təmin etmək üçün gecə
Mermiğine, Sivas'ına, Sursat'ına, Yemen'e, hamsız buradan geliriz Volkan. Her şey front için, her şey dövüş için değildir. Bir duvar. Ama onda SSR'nin hamsız bizim vatanımızdır. Vatanı korumak için. Ve hamısı da vatan yolunda helak oldular. Allah hamısına rahmet eylesin. Allah hamısının kabrinin uğrunda olsun. Bizim şehitlerimiz onların içinde olmak şerdiydi. Ben indi size bir geçen misal getirmişim. Bizim şehitlerimiz isterseniz birinci Karabağ Muharibası olsun. İsterseniz ikinci Karabağ Muharibası olsun. Ben dövüşten dövüşe gitmişim. Afganistan'da böldüm. Komandör brigada sonra bırakıyorum. O dövüşten çıkıp dövüşeyim. İki tane yer alalım. Ancak dört şahit vermişim. Bizim hala dört şahit. Allah hamsını rahmet eylesin. Onlar vatan uğrunda dövüşürler. Anaların, bacıların uğrunda. Öz vatandaş borcunu yerine getirirler. Allah hamsını rahmet eylesin. Gazilerimize de Allah can sağlığı versin. Onların hesabına dünyada 224 devlet var. O gazilerimizin, şehitlerimizin hesabına o 224 devlete onlar bizi gösterdi ki Azerbaycan halkı neye kadirdir. Öz torbağını, vatanını, anasını, bacısını korumaya kadirdir. Aziz babalar, bize üst tut diyelim. Yadınızda saklayın. Vatan birinci yerdedir, ana ikinci yerdedir. Bizimki anamız o torpaqdan qidalanıb bizi dünyaya gətirir. Ona görə gətirib ki, biz o torpağı qoruyaq, vətəni qoruyaq. Anamızı, başımızı qoruyaq. Bunu yadınızda saxlayın. Heç vaxt yadınızdan çıxartmayın. Erməni faşizmi. Yaddan çıxmasın. Bunlar 5 dəfə təkrar olur. 5 dəfə təkrar olur. Biz nəticə çıxartmamışıq. Heç olmasa bu dəfə nəticə çıxardıq. Bu dəfə yaddan çıxartmayın onu. Bir də şəhidlər verin. Mən istəməzdim bu müharibə görəsiniz. Mən istəməzdim siz şəhidlər görəsiniz. Şəhidlər görəsiniz. Ancaq vətəni qorumaq üçün, torpağı qorumaq üçün, o da lazımdır. Bir torpağa qan tökülməyibsə, ona vətən demək olmaz. Müharibə həməşə itki tələb edir. İtkisiz müharibə olmaz. İnanın, ben size aziz babalar bunu diyelim ki, yani hemen ben barışacaklar, muharibenin ahir barışıktır. Ama yadınızdan çıkmasın ki siz kimlerlensiniz, komşusunuz, kimlerle barışırsınız. O yadından çıkmamalı. Ve arz edeyim ki siz muharibe görmeyesiniz. Ancak neynemek olar ki, nankör komşularımız var. Onlara torpaq da vermişik, onlara ev de vermişik, onlara şehir de vermişik, kent de vermişik. Yemek, içmek, her şey vermişik. Ancak nankör çıkırlar, kvartranttır. Değilsen çıkmıyorum ben mi? Benim torpaq da benim var. Görün kimlerle biz konuşuyoruz. Ona göre de ben ordumun dövüş hazırlığının dersi keçirdim. Çizirlerden, çavuşlardan tutmuş zabitlerin hamısına 15'in değildim ki sizi biz hazırlayıp dövüşün. Sizi biz hazırlayıp dövüş hazırlayıp. Azad eyleyesiniz Azerbaycan'ı. Sizden asılıdı Azerbaycan'ın azadlığı. Bilirsiniz şimdi silah sosyatlarını alırdı. Japonya'dan, İsrail'den, gizletmedim, Türkiye'den, Rusya'dan, Belarusya'dan, Ukrayna'dan ve başka devletlerden. Allah bizim Ali Başkomandanımızı, hürmetli prezidentimizin canını sağlasın. Allah bizim bu önderimize rahmet eylesin, ordunun kuruculuğunun kullandığını. Eğer görmüşsünüzse, Beylegan'da ben onu kuruyordu gösterdim Akop. Karadüzü durumdan babası.
bundadır. Ateşkəsi elan edəndə biz bəzilərimiz məndəçində olmaq şərtində. Bəzilərimiz narazılıq elədik ki, niyə dayanır, niyə ateşkəs elədir? Ancaq onu öndərimiz dedi, mən istəmirəm qırığına geçsin Azərbaycan xalqı. İstəyirəm ordunu buram, ordu yox olur. Mərkəzdən komanda verilmirdi, mərkəzdən ordu idarə olunmurdu. Könüllülər gəlir, istəyirdi döyüşə girirdi, istəmirdi döyüşə girirdi. Ordu elə deyil, bir komanda var. Onun əmri yerdə etdirilməli. Onda ordudur. Ona görə də onu öndərimiz rəhmətli. Ordunun qurduğu, bax oradan yoxsun. Onun davamçısı, rəhmətli prezidentimiz İlhan Əliyev, cənablarım. Ordunun qurulduğunu davam etsin. İnan ki, dünyanın ən müasir texnikaları, silahları, sursatlarını alır. Bax, ondan dəhşik, ondan öyrək olduğu. Məhz dronlar özünü birinci aldıq Japonya'dan, sonra İzrail'dan və axırıncı aldıq biz Türkiyədən. Dronlar dışarıda olur. İzrail'dan öyle texnikaları silah almıştır ki, Sursatın zəriyyəndindən asıl olaraq 20 km, 40 km, 60 km, 80 km bölünür. Naxçıvandan biz yerə var ola bilir. Yəni silahlı, stoklu. Amma dronlar onların operasiya qalmır hazırlamaq lazımdır. Onlar idarə düzgün istifadə olur. Dronlar ondan 150 km dərinliyi var. Əgər baxırdınızsa, görürdünüzsa, biz qabaqcan bu dərinlikləri görürdük. Görüşdə hədəflər nömrələnir. Birinci hansı nəf olmalıdır, ikinci hansı nəf olmalıdır, üçüncü hansı nəf olmalıdır. Hansılar ki, insan qırılımına maksimum ki, onu birinci qırılır, azıb deyil. Sonra, indiki döyüş deyil, hücuma keçsin. İndi təmizləmə məliyyatı görürdük, qalırdık, sonra təmizləmə məliyyatı görürdük. Mən axırıncı hüzurundan qaldım. Çünki Azərbaycanın müdafiəsi üçün plan tuturdu. O planı hər il, dörd nəfər akademiyada tutan adamlar. O planı hər il təyin edir. Təzə silah aldıqca, sursat aldıqca, o planı təyin edir. Sifariş göndərdik ki, döyüşə hazır, müharibənə qarma hazır. Doğru məsələsi olmamışdır. Və kim hansı istiqamətdə planlama aparmışdır? Bizi də göndərdilər, hər istiqamətdə. İcra edir. Kağızı yerinə yedir. Kağızı keçirək torpağa. Plan. Ona görə də onu öldürmək. Döyüşdə, inanırsınız, doktorun döyüşdə olmuşum, mən belə döyüşdə olmuşum. Yaralıdır, sürünürdü döyüş istiqamətində. Mən düşüb yerimə baxdım. Tip maşınına sənə baxsınlar, tip məntəqəsində. Deyək, yox, komandir, biraz orada onlar götürəcək o kəndini, mənsiz götürəcək. Ruh yüksək, o qədər yüksək. Yaralıydı, qan tökürdü, yenə də sürünə sürünə o tərəfə zəbirdi. Yəni, Azərbaycan xalqımız, bizim o qazilərimiz, bizim o şəhidlərimiz bütün dünyaya tanıdı. Bütün dünyaya indi Allah açıb, üzü ağ, düz gözlərinə baxır. Və Azərbaycan xalqını tanıdılar ki, kim idi? Amma ayrı başlamalarımız, yəni sizə dəfələr müdəyəcək, genişlətə deyəcəm. O bir neçə fronta işləyir. Həm müsabiqə verirdi döyüş gedə-gedə. Özdə hansı ölkələrdən, hansı ki bizim əleyhimiz işləyirdi. Həm təminat maddələri ilə döyüşü təmin edirdi. Həm döyüşü də verirdi. Həm də sizə həməşə məlumat verirdi. Hansı kənd açıq gördülər, hansı şəhəri gördülər, hansı nedir? 44 günə formaları ilə çıxartmadı. 44 gün o döyüş idarələri, bizlə, əskərlərlə, zabitlərlə birlikdə. Mən sizə
Güzel. Emrini ile bilirim ki. Bu Allah Teala bize şu mehlif göndermiş. Ben ne bilirdim ki o her gün bilmiyorum. Bir gün döviş idare etmek çekildi, çok çekildi. Ama hamısıyla nelaka saklayıp dövüşte mükemmel, yakşı hazırlıklı serkenler. 44 gün bu halde. Şimdi bizim o praktikamız, ben size bu alan çaktım. Bizim o dövüş praktikasımız, bütün dünya o keçmiş, o kulübeli kaçtığımız ölkeleri bizden geri borçlu olsunlar. Bizim akademiyada o zaman olur. Yedi. Terim keçirili. Neden? Herbi mi hazırlıyor? Kamondo. Onu da hazırlıyor. Bir neşe kamondolar olacak. Biz hem eşe dövüş adına olmalıyız. Bir de faşistlerle boğuş olduğumuza göre. Onlar her an başkaldırıyor. Ona göre hemşe çobanlık hazır olmalıdır ki onlar başını kaldıran ki bu başına vurasın. O yumruk, demir yumruk. Nedir? Azerbaycan halkı gösterdi ki ne yanağın kadirini. Dövüş gedenler, mağribe gedenler hamısı bizim mali başkomandanın, hürmetli prezidentimizin etrafında toplandılar. Tam öz vesvesin mükemmel yerine getirdi. Onun sayesinde biz 44 güne mağribeni başardık. İndi görürsünüz o gün kuvvetli bir dövlet, Rus dövleti. İki aydan çok bir dövüş yapalım. Yerine getirebilirler işte. Bak o gün kuvvetli dövlet. Onun yanında bizim orada hiç tatlı. Bizim toprak hiç tatlı. Nerede onu getirmiş? Hiç o bulası da değil. Ona göre görürsünüz bir saat diyecek. Ve ikinci puanımız. Bu saat ikinci dövüş puanasında. Azerbaycan'ı dahilden mesleğine. Bizim konsularımız Azerbaycan'a narkotik maddeleri bizden de gönderdiler. Her gün eşit eşit geldiler. Ben diyelim onlardan Kenar'ı. Kenar'ı onların karşısını almak için nerede gördünüz, ne gördünüz, malumat vermezsiniz, karşı alınsın. Bizim balalarımız korlamasın, nef olmasın. Azerbaycan'ın geleceği nef olmasın. Ben dövüşte şehit verenle yüzümü tutuldum beşe tarafa, ah oya aldım dedim. Bilirsiniz mi? Analarımızın gözü yaşlı. Gözleri yolda kalmış. Bir kızımız hareket etmiyor. Bir kızımız uşak dünyaya getirmeyecek. Gelecekte orduya adam olmayacak çağırdı. Ona göre etki vermek çok çetin. Komandir için de çok çetin. O ölenle ölür, sonra gelir. Orduda bir neşe nokta var, oraya gitmek istemezsin. Birinci o şehitlerin toplamı. İkinci yaralıların toplandığı yeri. Üçüncü de plenlerin toplandığı yeri. Lager. O iki yerden sonra gelirsin Allah'a gelir. Vahşileşirsin. Senin şehitlerini bunlar olur. Vahşi olursun. İnsaniyeti yitirirsin. Ona göre de ben istemezdim siz bu halde olasın. Ben istemezdim siz insaniyeti yitiresiniz. Bizim Ali Başkomandanımız hürmetli Prezidentimiz İlham Aliyev çıkışının birinde dedi. Ben istemiyorum muharebe yoluyla torpağı azat edeyim. Ben istiyorum sülh yoluyla olsun. Çünkü biz Azerbaycan analarının gözünü yaşlı koymuyor. Neyin ki Azerbaycan analarının? Hiç Ermeni analarının o gözlerini istemiyorum yaşlı olsun. Humanistliğe bir bakın. Faşistlere ne diyeyim? Ben çıkışımda hemen tedbirlerde burada oturanlar dinleyin. Merkezde çıkış edildi, hani şey deyildi ki, ben istemiyorum sürh yoluyla alak. Ben istemiyorum sürh yoluyla alak baş aşağı gezer. Ermeniler desin ki, biz size bağışladık torbanı. Ben istemiyorum muharebe yoluyla alak. Ki hamısının karşısına, tüm devlet karşısına, Ermenilerin de karşısına, deyelim ki kalırsanız başınıza geçeyim.
Azərbaycan xalqı qadir öz torpağını qorumağa, azad etməyə və fəravan yaşamağa. Sualınız varsa cavab edin.